Hoş gördük sizleri aziz televizyon tamaşaçıları. İnstrumental Alem adlı veriliş yeniden sizin görüşünüze geldi. Bugünleri yeniden İnstrumental Alem adlı veriliş size konağa gelir. Ve bu verilişin erseye gelmesinde teşekkür bildiririm. Lider Televizyonu'nun rehberi Adalet Məlim Əliyevə. İnanıram ki, bu ehtimada göre biz de çalışacağız bu veriliş. Uzun ömürlü olsun. Saz, Ulu Ozan sənətinin devamlısı olan Aşıq Saz, söz sənətinin ayrılmaz tərkib hissəsidir. Saz eyni zamanda Türk dünyasının, Türk mənəviyyatının rəmzlərindən biridir. Adından göründüyü kimi, bugünkü verilişimizdə məhz saz ifaçılığından söhbət açılacaq. Siz də bilirsiniz ki, bu aləmdə bizim böyük sənətkarlarımız olur. Bugün də var, davamçılar çoxdur. Əlbəttə ki, mən istəyərdim ki, bu verilişimizdə Aşıq Ədalət Nəsibov haqqında söhbət edəyək və eyni zamanda Aşıq xanları da yada salıq. Qonağımız var. Mədəniyyət İncəsənət Universitetinin Aşıq Sənəti Kafedrasının dosenti, Filologiya Fəlsəfə Doktoru, Əməkdar Mədəniyyət İşçisi Aşıq Nemət Qasımlı günləri qonağımızdır. Hoş gəlmişsiniz. Çox sağ olun. Verilişimizdə mən bildirdim tamaşaçılara ki, bugünkü söhbətimiz məhz Aşıq Sənəti haqqında söhbət edəcəyik və o xarifiyyə sənətkarlarımızı da irəliyən dəqiqələrdə yada salacaq. Söz sizindir, buyurun. Çox sağ olun, təşəkkür edirəm. Əvvələ mən də Lider Televiziyasının rəhbərliyinə və bütün əməkdaşlarına öz təşəkkürümü bildirirəm ki, belə bir gözəl veriliş ərsəyə gəlib xalqa təqdim olunmasında sizlərə yardımcı olub. Xüsusilə sizə təşəkkürümü bildirirəm ki, Zamit müəllim, sizin bir neçə il öncə də Qızıl Səslər verilişiniz olub. Bəli. Və bugün də o verilişin növbəti bir silsilə davamı kimi instrumental aləm verilişini siz xalqınıza təqdim edirsiniz. Və bu verilişdə daha çox öyrətmək, öyrənmək, mariflənmək, bizim qədimdən olan o milli musiqilərimizin dəyərli məqamlarını ortalığa çıxardıb yenidən gənc nəsillərə təqdim etmək, həm də o ustadların özünü xatırlamaq, onları yad eləmək və beləliklə də bu ulu sənətimizin, bu möhtəşəm dünya səviyyəsində həqiqətən də İlkinlər cəriyyəsində olan bu ulu sənətimizin, tarımızın, kamanımızın, sazımızın, balabanımızın və digər alətlərimizin xalqa tanıdılmasında sizin bu verilişi mən inanıram ki, çox böyük əhəmiyyəti olacaq və bu xalq içərisində sevilən verilişlərdən, ilkinlərdən və birincilərdən olacaq. Bəli, mən sizlərə təşəkkür edirəm. Mən çox sevinirəm ki, məhz Lider kanalında marifləndirici belə bir veriliş mənə ehtimad olunubsa, mən də çalışacağım. Tamaşaçıların zövqünə uyğun həqiqi mənada bugünləri Aşıq Nemət Qasımlını ona görə dəvət etmişəm ki, onun incə barmaqlarından süzülən o məqamları sazın ifasında həm eşidəcəyik, həm də bir tövsiyə xarakterli yəqin bizim söhbətlərimizdə olacaq və tamaşaçılarımız da bilir ki, məhz Aşıq sənəti bəşəriyyətin qeyri-maddi mədəni irs qorunması siyasında UNESCO-da qəbul olunur. Bilirsiniz, bu işdə əlbəttə ki, birinci vitse-prezident Heydər Əliyev Fondunun prezidenti Mehriman xanım Əliyevanın danılmaz əməyi var. Və buna görə də bizim öhdəmizə düşən işlər odur ki, biz sazımızı bugünləri qoruya bilirikmi? Ona münasibətimiz necədir? Yəqin ki, irəliyən dəqiqələrdə bu haqda da söhbət açacaq. Mən istəyərdim ki, elə ilkin olaraq məhz ustad sənətkar Aşıq Ədalət Nəsibov haqqında söhbətimizi açaq və onun fərqləndirən aşıq sənətində cəhətləri haqqında bəlkə bu haqda bir kəlmə tamaşaçılara bilgi verək. Ümumiyyətlə, aşıq sənətindən danışarkən bir neçə məqamlar var ki, onu xüsusilə qeyd eləmək lazımdır ki, bu dastancılıqdır, bəli, ifaçılıqdır, gözəl danışıq qabiliyyətidir, şeirin təhlilidir. Aşıq sənəti ayaq üstə olduğu üçün məqamlara uyğun olaraq irfani hərəkətlərdir. Mən bu sözü təkrar bir də deyirəm, rəqs yox, irfani hərəkətlərdir. Və aşığın psixoloji
məqamlardan, o vəziyyətlərdən çıxma qabiliyyətidir. Bunların hamısı bir sənətkarda təbii ki, cəm olması biraz qeyri-adi hallardır. Yəni, hər 100-dən bir sənətkara Allah Taala bunu nəsib eləyir. Təbii. Bu mənada sizin qoyduğunuz o sual ki var, Aşıq Ədalət Nəsibov. Ədalət Nəsibova qədər aşıq havaları tamam başqa bir formada ifa olunub. Yəni, çalğı üslubu, instrumental tərəfi biraz arxa planda olub, primitiv olub, qoy belə deyək. Ədalət Nəsibov aşıq sənətinə elə bir yeniliklər gətirdi, ifaya elə bir yeniliklər gətirdi ki, klassik sistemə heç bir zərər gəlmədən, bütün saz sevərlər tərəfindən və cəmiyyətimiz tərəfindən, sənətkarlar tərəfindən bu qəbul olundu. Bugün Ədalət Nəsibovun ifasından kənarda hər hansı bir havanı ifa etmək qeyri-mümkündür. İndi biz vaxt içərisində bəli, onları göstərəcəyik. Yəni, Ədalət Nəsibov instrumental formaya güclü bilək gətirdi, sazda güclü bilək gətirdi, trimol gətirdi, güclü akord sistemləri gətirdi. Düzdür, bunlar var idi. Ancaq Ədalət Nəsibov onu o qədər təkmilləşdirdi, o qədər gözəl səviyyədə, sistemli şəkildə havaların içərisində onu oturtdu ki, artıq bugün həmin məqamlardan, həmin iştiriklərdən biz istifadə etməsək, hava çox cılız görünür, zəif görünür. Çox düzgün buyurdunuz. Yaxşı olar ki, biz arxivə müraciət edək və o ölməz sənətkarımızı bir də dinləyək, həm də tamaşa edək. Ruhu şad olsun o böyük sənətkarımızın və mən çox istərdim ki, Aşıq Nemət Qasımlı və o incə barmaqlarla bizə əyani olaraq bu saz alətində, madam ki, biz sazla gəlmişiz və mən çox istərdim ki, tamaşaçılar qarşısında heç olmasa o incə məqamlardan, o incə elementlərdən tamaşaçılara göstərəsiniz. Hörmətli Zamiq müəllim, bildiyiniz kimi, Aşıqlar məclisə girəndə divani ilə başlayır. Divani ümumiyyətlə məclis deməkdir, yəni başlandı. Burada da İslam mədəniyyətini qəbul olunduğu bir dövrdən sonra aşıqlar deyərdi, Həbibimsən, Təbibimsən, ya Əli səndən mədəd. Yəni, bir Allahın adından ya Allah deyib girərdilər məclisə. Divani aşıq havasında, qərb aşıq mühitində... Haradasa xeyir dualardılar.
həm sadədən mürəkkəbə doğru prinsipini yerinə yetirir, bəmdən zilə doğru, bir də o xeyr-dua məqamlarını özündə birləşdirir. İndi həmin havadan mən bir neçə iştirklər göstərəcəm ki, həmin iştirklər olmadan bu havanı ifa eləyəndə bu hava sazın repertuarından kənarda ifa olmuş bir havaya bənzəyir. Yəni, bu da həm də sazın özünə məxsuludur. Əvvəl göstərirəm mən sazın öz iştirklərindən. Fikir verirsinizmi, bu məqamda ifa boyu baş parmaq daimi hərəkətdə oldu. Yuxarıdakı simi vurdu həm pərdə üzərindən, həm belə çəkdi. Bu, sazın ən önəmli məqamlarından biridir. İndi mən bunu baş parmaqsız istifadə edəcəm, səslənmədə olan bir yarımçıqlığı biz hiss edəcəyik. Bu, sazın əsas iştirklərindən biridir. Sazda 5 barmağın 5-i də mütləqdir işləsin. Ancaq burada bir məqam var. Tarda barmaq düzlüşü adətən bu sistemdən olursa pərdələr üzərində. Sazda bu sistemdən istifadə etmək düzgün sayılmaz. Niyə? Bu sistemdən biz ifa eləyəndə baş barmağın hərəkətinə bir problem yaranır, bir maneçilik yaranır. Yəni, baş barmağı sanki biz işləməyini arxa plana keçirik. Ona görə bəzən bu orta barmaq ki var, bu biraz yığılır, baş barmağa şərait yaransın deyə. Çox gözəl. Bax. Belə qoysaq biz, baş barmaq artıq işləmək çətinliyi yaranır. İndi sazda əsas bu sürtmə barmaqlar ki var, sazın elə havalar var ki, orada barmaqların simləri cırmaqlama deyirlər, sürtmə barmaqlar deyirlər. Onlardan istifadə edilməsi havanı tamamlayır. Misal üçün, burada həm baş barmağın funksiyası var. Bax, bu iştirklər ki var, indi müəyyən havalar var ki, orada xüsusilə olmalıdır. Bu olmadan həmin havalar çox zəif alınır, yaxud da elə bil ki, belə deyək, tarda, gitarada, digər simli alətdə istifadə olunur. Sonra burada güclü biləklər. Onu qeyd edeyim ki, saz yeganə simli alətdir ki, bütün qarmoniyaları, ritimləri hamısı özündədir. Yəni, tək aşıq zamanında 40 gün, 40 gecə çalıb, oxuyub. Əgər bu sazda o səslənmə tam olmasaydı, ona o zaman içərisində qulaq asmaq mümkün olmazdı. Təbii ki, biz bu söhbət... Və burada üzr istəyirəm, burada bir professionallıq məsələsi ortalığa çıxır. Əgər sənətkarın professionallığı olmasa, təbii ki, o yoracaq. İndi belə bir... İndi vururam bunu baş barmaqsız. O bir növ köməkçidir. Köməkçidir, həm də ki, o qulaqda bir həzin səsi qəbul etmə duyğuları var da bizim eşitməmizdə. Çox o gözəl, səsin... söhbətimizi biz yenə də ilərləyən dəqiqə davam edəcəyik. Yəni, mən istəyirəm ki, hissə hissə göstərək, yorucu olmasın tamaşa sarımasında. Bildirmək istəyirəm ki, xalqımız saz alətinə həmişə hörmətlə yanaşır. Düğünləri də Respublikamızda, yəqin səhv eləmərəm, yeganə ali təhsil ocağı ki, Aşıq Sənəti Kafedrası yəni, fəaliyyət göstərir. Kafedra müdürü də bizim sevilimiz Əhliman müəllim. Həmin o ali təhsil ocağında peşəkar müəllimlər dərs deyirlər. Onlardan elə Nemət müəllim də orada bir dosent kimi çalışır. Altay müəllim, Həzar müəllim, Aşıq Samirə. Bunlar əlbəttə ki, gənclərə sənətin sirrlərini öyrədirlər. Və xalqımız da bu aləti çox sevir. Bəşəriyyətin qeyri-maddi mədəni iş qorunması siyahısına salınır. Və biz ixtiyarımız yoxdur ki, bu aləti qorumayaq. Ancaq
Bilirsiniz, xalqımız taz ifaçılarını, el şənliklərini dəvət edirlər. Bu, yaxşı cəhətdir. Maddi durumdan ötəri bu sənətkarlar yaşamalıdırlar. Ancaq mənim fikrim tamam başqadır ki, bu sənəti ələ salmaq olmaz. Yəni, ona hörmətsizlik edəmək olmaz. Bəzən bizim möhtərzə içində ifaçılarımız görürsünüz ki, o sazın başına elə oynatırlar ki, məclislərimizdə və bu yol verilməz. Evi yox, el şənliklərində nə istəyirlər eləsinlər, bu sifarişdir. Yəni, o şənliyin yiyəsindən, yəni toy sahibindən ileri gəlir. Ancaq mənə elə gəlir ki, ekrana, efirə belə sənətkarlar gəlməsi yol verilməz. Çünki belə ifaçıların davamçıları da çoxalır. Əgər bizim bu alətimiz UNESCO-da qeyri-maddi mədəni irs qorunmasında qorunub saxlanırsa, biz bunu bəbəyimiz kimi qorumalıyıq. Bizim gözəl ifaçılarımız var. Bugün də bu sahədə çalışan bizim peşəkarlarımız var. Bizim ixtiyarımız yoxdur ki, haqqımız yoxdur ki, biz aşıq sənəti bilirsiniz necədir? Bir misri havası ilə bir ordunu saz havası qələbəyə ruhlandırıb. Yəni, bu qədər məqamlardan sonra bizim ixtiyarımız varmı? Məhz aşıq sənətini ucuzlaşdıraq, bilmirəm, düz deyirəm ya yox, ancaq elə bilirəm ki, bunu tamaşaçılar daha yaxşı bilirlər. Yəni, biz bunu qorumalıyıq bu sənət. Siz tamamilə doğru deyirsiniz, hörmətli Zamiq müəllim. Ancaq bir məsələni mən qeyd etmək istəyirəm ki, onların heç biri aşıq deyil və saz sənətindən, aşıq sənətindən xəbərləri yoxdur. Ancaq onların ardıcılları yetişir. O yönəmdə inkişafa gedir. Əsl aşıq sənəti deyəndə, saz sənəti deyəndə bu məqamlara fikir vermək lazımdır. Buyurun. Mən istəyərdim ki, ədalət nəsib olun aşıq sənətində konkret olaraq bir havanı götürün və onu tamaşaçılarınıza təqdim edin. Nə yenilik gətirib? Çünki bayaq biz qeyd elədik ki, Ədalət Nəsibov saz sənətinə yeniliklər gətirib. Hansı yeniliklər? Bəli, bildiyimiz kimi yanıq kərəmi havası var ki, aşıq sənətində. Ədalət Nəsibov onu o qədər mükəmməl səviyyədə, yeni bir əsər yaradıb da bu havanı. O qədər mükəmməl səviyyədə işləyib, gözəl işləyiklər yaradıb ki, bu havada. Bugünkü günü hələ bir 100 ildə keçəcək, içi mən qarşıq bütün gənclik bu sistemdən kənara çıxmaq mümkün deyil. Çünki hansı barmaq vurursan, hansı biləyə vurursan, hansı xallar vurursansa, baxsan, Ədalət Nəsibov işləyib onu. Deməli, əvvəl olub Yanıq Kərəminin, Ədalət Nəsibovun işlədiyi məqamlardan əvvəl Yanıq Kərəminin ifa tərzləri, yəni bu cür olub. Mən həm ustad aşıqlardan, yaşlı aşıqlardan eşitdiyimi, həm də ki, lent yazılarında olan faktları əsaslanaraq bunu deyirəm. Əvvəl olub belə. Formada ifa olunub və oxunub. Ədalət Nəsibov bura nə gətirdi, nə əlavə elədi? Bu iştirixi indi ardıcıl göstərəcəm. Əvvəlkini və Ədalət Nəsibovun gətirdiyini. Bu əvvəl olub. Ədalət Nəsibov bunu yeni bir formada işlədi. İndi burada nələr işlədi? Sonra bunun zil məqamı var. Ədalət Nəsibovdan əvvələ qədər ifa olunurdu belə. Ədalət Nəsibov burada bu yeniliyi etdi. İndi bunu saz ifa etməyənlər, yəni baş barmaq işlətməyənlər bu gülü belə vurur.
fikir verdiniz? Ancaq sazda. Bunu əlalət Nəsibov artırdı. Sonra zildə adətən oxuyan aşıqların sazının əksəriyyətinin, yəni ehtiyac olmadığı üçün zamanın, dövrün bəlkə də o məqamlarda indi tam o solo ifa məqamı özünü biruzə vermədiyi üçün bu zil pərdələr, yəni 9 pərdəyə qədər olub. Ondan sonra olmayıb. Ədalət Nəsibov sazın o bir neçə zil pərdələrini artırıb və gözəl işləmələr eləyib Kərəmidə. Sonra burada belə bir gediş var. Bu Ədalət Nəsibovdan əvvələ qədər olan bir havanın sistemidir. Ədalət Nəsibov bura strixləri havalara o qədər gözəl işlədi ki və o sizin bayaq dediyiniz gənclərin saza olan münasibətinə fikir olaraq bildirirəm ki havalara yenilik eləyəndə gərək elə yenilik eləyəsən ki havanın fikir verdiniz mən göstərdiyim məqamların heç birinə əlavə xələl gəlmədi. Burada sadəcə olaraq sənətkar professionallığı ortalığa qoydu. Peşəkarlığı, bəli. Bəli, bu cür yenilik eləmək lazımdır. Bəzi ifaçılarımız var. Xalq mahnılarını götürür, sazın içərisində təqdim edir. Bu tamamilə yanlışdır. Yəni, üzr istəyirəm, havaların eləsi var ki, 7 dəqiqə çəkir, eləsi var 5 dəqiqə çəkir, eləsi var 3 dəqiqə çəkir, eləsi var 2 dəqiqə çəkir. Ancaq oxunanda bunlar genişdir. Əgər bu havanı seçirsənsə, havanın özünün çalınma imkanı 3 dəqiqədirsə, sən onun xalq mahnılarını qatırsan, muğamları qatırsan, güya ki, yenilik edirsən, havanı şikəst edirsən. Buna görə tar var da. Orada muğamçılar inciyir, burada da aşıqlar inciyir ki, bu nə ifa elədi. Yəni, bu cür ifa olmaz. Bu da ondan irəli gəlir ki, Zamir müəllim, bu aləti sevməlisən. İnsan sevdiyi şeyi qoruyur. Sevmədiyi şeyi qoruya bilməsən. Yəni, sadəcə nəyinsə xatirinə istifadə eləmək olmaz. Təbii, biz verilişimizin əvvəlində bir sənətkarımızı da yad elədik, Aşıq Xanlar. Ruhu şad olsun. Onun evladı da çox Azər erkən yaşlarında dünyasını dəyişdi. Məhz Aşıq Azər də atasının sənətinin davamçısıydı, təbliğatçısıydı. Çox heyflər olsun ki, gənc yaşlarında dünyasını dəyişdi. Və mən istərdim ki, biz bir daha arxivə müraciət edək və Aşıq Xanların ifasını milyonlarla tamaşaçılara göstərək, tamaşa eləyək. Sonra yenə də söhbətimizi davam elətdirərik.
şad olsun aşıq xanlar. Mən hər zaman deyirəm ki, o cüssəli bir şəxsiyyət sazı incə demirdi. O incə alətə elə barmaqları ilə gözəlliklər qatırdı ki, və burada əlbəttə ki, məqamlar var. Yəni, ustad sənətkar Aşıq Ədalət Nəsibovla Aşıq xanların da bir fərqini yəqin ki, birazdan eşidəcəyik Nemət müəllimdən. Buyurun. Mən sizə bir daha təşəkkür edirəm ki, iki böyük sənətkarı bugün biz xalqımıza yenidən təqdim edirik, onların ifalarını təhlil edirik və bəlkə də elə gənc nəsillərə, yeni saz öyrənənlərə də bir nümunə olacaq. Deməli, Ədalət Nəsibovda bildiyiniz kimi, musiqi ümumiyyətlə, mən çox həmişə bunu özlüyümdə, indi bacardığım qədər bir tədqiqat işlərdə aparıram. Musiqi insanın xarakteridir. Biraz əsəbi olan insanlar daha çox tembli ifa edir musiqini, sürətli ifa edir. Ədalət Nəsibov bütün havalarda o tempi, yəni Ədalət Nəsibovun ifasında biz bütün havalarda o tempi hiss edirdik. Elə həyatda danışanda da biraz görürdük ki, tez-tez danışır. Xanlarda da tamamilə əksidir. Sakit, təmkinli, ağır. O cüssəli şəxsiyyətlər, o cüssəli, bəli, cüssəli məqamlar. Deməli, indi Aşıq xanların sazda ifa məqamlarından bir iki nümunə göstərək. Bildiyiniz kimi, elə onun ən çox sevilən havalarından da biri, bayaq dedik, Ədalət Nəsibovda Yanıq Kərəmi. Bütün havalarda var bu iştirik. Yəni, biz verilişimizin formatına uyğun olaraq təbii ki, bir havanı, iki havanı göstərə bilərik. Xanların daha çox özünə məxsus və çox sevilən havalarından biri də baş sarteli idi. Baş sartelin ümumiyyətlə çalma formaları 7-8 formada ifa formaları var. Hər sənətkar bir formada ifa edir. Xanlardan əvvələ qədər bu havanın çalınma forması belə idi. Yəni, mən onun bir variantını göstərəcəm təbii ki. Xanlar isə bu havanı biraz da özünün o bayaq dediyimiz kimi asta gəlliyindən, sərin-sərin hövsələli ifasından gətirdi bu vəziyyətlə. Ləngər vəziyyətlə. Ləngərli, ləngərli. Bəh, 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 bəh. Bir məqamı qeyd edeyim ki, Zanuq müəllim, xanların o bəm səsindən oxuması, ondan əvvəlki bir dövrdə heç kəs bəm səsindən oxuyub, təqdim edib, özünü sevdirə bilmirdi. Yəni, o yolu xanlar gətirdi. Xanlardan sonra hər kəsin bəm səsi var isə, o bəm səsindən artıq başa düşdü ki, xanlar yolundan xalqa özünü sevdirmək olar. Və xanlarda özünü müşahiyyət də gözəl idi. Necə ki, Ədalət Nəsibovda o gözəl idi. Ümumiyyətlə, bir ifaçının özünü müşahiyyət eləməsi ən önəmli şərtdir. Çünki biz bilirik ki, digər janrlarda qıraqdan müşahiyyət var. Haradasa oxuyanın bir balaca şansı var ki, özünü tənzimləsin, boğazını yumşaltsın, yəni o rahatçılığı, oxuma məqamına hazırlaşsın. Ancaq aşıq sənətində bilmirəm bu nə dərəcədə bəzilərinin xoşuna gələcək. Aşıq sənətində bu barmaqla sayılacaq qədər sənətkarlarda mükəmməlidir. Əksəriyyəti özünü düzgün müşahidə edə bilmir. Yəni, necə ki, üzr istəyirəm, bəzən xanəndələrə gözlə ritmik zərb muğam oxuyur, o özünü müşahidə edəməlidir. Orada da elə məqamlar var ki, xanəndələr var ki, özünü müşahidə edə bilmirlər. O da mükəmməl olan bir hissdir. Oxuyur şah pərdədə, barmağı tutur orta pərdədə. Bu artıq özü-özünü xaric bir vəziyyətə gətirdi, yəni oxumasını. Ona görə bu Ədalət Nəsibovla xanların ifasında çox mükəmməl idi və istənilən saz sevər və sazı ilk dəfə dinləyən tamaşaçı onları sevirdi. Bunlar mən deyərdim ki, Ədalət Nəsibovun ümumiyyətlə ifası bəşəri bir ifadır, bəşəri bir ifadır. Bir nümunə deyəcəm, mən 8 saylı musiqi məktəbində işləyəndə orada tar müəllim vardı, Arif müəllim. Danışıram 90-cı illərin əvvəllərindən.
söhbət düşdü Ədalət Nəsibovdan. Dedi ki, Nemət dedi, siz ədalətin nəyini görürsünüz? Gəldi dedi, cavan elə sən yaşda cavan bir oğlan idi. Konservatoriyada, Üzeyir Hacıbəyov adına konservatoriyada deyir, tədbir var idi. Orada deyir, bir ifa göstərdi ki, virtuos tar ifaçılar var idi. Dedi ki, ilahi, bu nə möcüzədir dedi, bu enerjini bu hardan alır dedi. Bəli. Və deyir, hər kəs bir-birinə dedi ki, biz elə bilirdik, bizdən güclü sənətkar yoxdur. Təbii ki, indi burada həm təvəzzükarlıq var, həm sənətkara hörmət var, həm də həqiqət var. Dedi, Ədalət Nəsibov, siz qocalıq dövrünü gördünüz. Ancaq şükürlər olsun ki, bizim ailə tərəfindən o böyük sənətkarların həmişə lenti toplanıb. Bugün məndə də var. Mən Ədalət Nəsibovun kim olduğunu gözəl dərk edirəm və tam məsuliyyətimlə deyirəm ki, Ədalət Nəsibov və xanlar aşıq sənətində elə bir iz buraxdı ki, bugünkü gənclik həmin o sistemdən kənarda ifa göstərə bilməz. Uzun müddət hələ bu belə olacaq. Və bu da sazın böyüklüyünün təqdim olunmasından bərabər onu göstərdi ki, hər bir dövrdə, hər bir əsrdə, hər bir zamanda yeni nə gəlirsə, sadəcə burada bir sənətkar professionallığı lazımdır. Burada bir sənəti bilmək lazımdır ki, sən onu saza tətbiq edib təqdim edəsən. Ona görə də biz efirlərimizdə sözümün əvvəlinə qayıtıram ki, mütləq peşəkar sənətkarlar bu sözdə haqqları var ki, söz deməyə. Ancaq o ixtiyarımız çatmır ki, sazı biz ələ salaq. Bir də ki, əgər dövlət tərəfindən belə bir diqqət varsa sənətkarlara, bunu unutmaq olmaz. Elə bu günlərdə mən efirdə baxırdım, bizim birinci vitse prezident, Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım ustad sənətkar Əlbaba Məmmədovun evinə gedərək, bəli, onun səhhəti ilə maraqlanıb. Biz bunu milyonlarla tamaşaçılar seyr elədi və mən o məqama qayıdıram ki, görürsünüzmü, nə qədər işləri çox olsa da, yəni Ulu Öndərin vaxtında da biz bunları görmüşük. O ənənə davam edir və birinci vitse prezidentin, o böyük sənətkarın gedib halını soruşmaq, onu evindəcə ziyarət etmək, bilirsiniz, biz sənətkarların borcudur ki, biz efir vasitəsilə sənətimizi düzgün sənət təbliğ etməyi bacarmalıyıq. Və mən də özümə borc bildim ki, düzdür, birinci verilişimizdə biz tar sənətindən danışdıqsa da, ancaq bizim aşıq sənətimiz həqiqi mənada, yenə də təkrar edirəm ki, onu qorumalıyıq. Göz bəbəyimiz kimi qorumalıyıq. Mən də istəyirəm sizə demək ki, mən çox yaxşı xatırlayıram. İlk dəfə biz siz ilə tanış olanda, o zaman Heydər Əliyev Fondunun böyük bir layihəsinə start verdik yadınızdadır. Siz də böyük yardım göstərdiniz. Bizim milli sərvətimiz olan muğamın qorunmasına yönəlmiş bir layihədir. Və bu illər ərzində birlikdə böyük işlər gördük. Sizin dəstəyiniz oldu, sizin iştirakınız oldu. Siz Azərbaycanın görkəmli xanəndələrindən birisiniz. Sizin özünüzə məxsus dəstək xəttiniz var. Çox gözəl səsə malik olan bir ustadsınız və bütün Azərbaycan xalqının sevimlisisiniz. Sizi hamı sevir. Onu da qeyd etmək istəyirəm ki, siz bir insan kimi Azərbaycanın milli mənəvi ənənələrinin daşıyıcısınız. Ona görə də böyük hörmətə malik olan bir insansınız. Və mən dəfələrlə sizinlə ünsiyyətdə olanda hər dəfə nəsə yeni bir şey özüm üçün aşkar etmişəm, öyrənmişəm. Siz böyük müəllimsiniz. Siz 50 ildən çoxdur ki, musiqi kollecində dərs deyirsiniz və yeni gənc nəslin, xanəndələr nəslinin yetişməsində sizin misilsiz xidmətləriniz olub. Ona görə Əli Baba müəllim, bir daha çox sağ olun, sizi görməyə çox şadam və sizə əsas möhkəm can sağlığı arzulamaq üçün. Sağ olun, var olun, çox sağ olun. Sənətkarları biz dəvət etməliyik ki, haqqı olan sənətkarlar gənclərə lazım olan məqamları həm göstərə bilsinlər, həm də seyircilərə, tamaşaçılara sazın sirrini göstərə bilsinlər, onlar haqqında məlumat versinlər. Buyurun. Çox sağ olun, Zamiq müəllim, gözəl bir məqama toxundunuz. Mən də həmin o məqamları izlədim. Buradan elə sazımızı, muğamımızı, bizim xalçamızı, bizim Oruz bayramımızı, UNESCO-nun qeyri-maddi mədəni irsiyasına təqdim edən, salınmasında böyük xidmətləri olan Mehriban xanıma təşəkkür edirəm.
və o UNESCO-da mən də iştirak eləmişdim. Sizə bir məsələni mən qeyd etmək istəyirəm ki, dövlət, dövlətçilik sənətinə xidmət edən hər bir sənətkarın arxasında dayanır. Bu örnəkdir. Ona görə də bugünkü gənclərimiz birinci düşünməlidir ki, bu sazı mən götürmüşəmsə, bu nə deyir? Yəni, bunun bir tərəfi təbii ki, mənəvi qidadır. Bunu hamı bilir. Axı, təkcə ondan ibarət deyil saz. Saz müəyyən prinsiplər var ki, onu özündə daşıyır, ötürür. Bunun birincisi nədir? Dil prinsipidir. Dilin saflığını qoruyur bu saz. Dilin təmizliyini qoruyur. Dilə kənar dillərin qarışmasına imkan vermir. Çünki bunun şeirləri onu məcbur edir. Dastanlar onu məcbur edir. Biz dastanlar danışarkən, misal üçün 15-16-cı əsrdə yaranmış dastan danışarkən Qurbani dastanını, yaxud Abbas Farqanlı dastanını danışarkən, orada biz kənar söz işlədə bilmərik. Bəli. Yəni, bu artıq dilin saflığını tərənnüm elədi. İkinci bir mərhələdə böyüyə kiçiyə olan ədəb ərkanı tərənnüm eləyirsiniz. Çünki sən bunu bilirsənsə, harada təqdim eləməlisən cəmiyyət içində. Bu da ədəb ərkanla olmalıdır. Üçüncü bir tərəfi bizim adət ənənələrdir, ərazilərin bütövlüyünü tərənnüm eləyirsiniz. Nəyə görə ki, bizim torpaqlarımızda olan sənətkarlar arasında şeir değişmələri olub, sənətkarların qarşılaşması olub, bunlar dastanlaşıb, tarixə çevrilib və bu əraziləri təqdim eləyən bu sazın xidmətlərini o cür təqdim eləmək lazımdır. Yoxsa çıxıb sadəcə bir əyləncə kimi yox. Şah İsmail Xətainin könül oxşayan qoşmaların birində saz belə tənərrüm edilir. Bugün ələ almaz oldum mən sazım. Ərsə dirək-dirək çıxar mənim avazım. Dörd iş vardır. Hər qarımdaşa lazım bir elm, bir kəlam, bir nəfəs, bir saz. Yəni, görürsünüzmü, siz Şah Xətaydan deyəndə mənim yadıma düşdü bu şeiri dedim. Əlbəttə ki, bilirsiniz, hörmətli tamaşaçılarımız, bu mövzu elə bir böyük mövzudur ki, danışdıqca, tərənnüm etdikcə, böyük sənətkarlarımızı yad etdikcə sonsuzdur. Yəqin ki, bu bizim birinci verişimiz olmayacaq. Ardıcı olaraq biz bu mövzuya yenə də qayıdacaq inşallah. Və sadəcə olaraq, bugünkü verişimizdə məhz həqiqi mənada sazın qorunması və həqiqi təbliğindən söz açdıq. Bilmirəm, nə dərəcədə tamaşaçıların xoşunuzda gəldi ya yox. Ancaq mən təşəkkürümü bildirmək istəyirəm. Mənim bir yerdə çalışdığımız Mədəniyyət İncəsənət Universitetində dostum Aşıq Nemət Qasımlıya ki, sağ ol, çox sağ ol ki, bugünkü verişimizdə biz birlikdə o gənclərə saz ifaçılarının yəni təbliğində bilgiləri təqdim elədik. Buyurun, sonda sizdən. Bir Koroğlu sürtməsi havası var. Ümumiyyətlə, bu gənclik arasında, yeni saz öyrənənlər arasında bu iştirklər tamamilə itib və bu havaların istifadə olunması da çox azalır. İstəyərdim həmin havanı çox qısa formada göstərim. Hörmətli tamaşaçılar, elə istərdim ki, bu gözəl musiqi sədaları altında verilişimizi bitirək. Bilmirəm, nə dərəcədə bu verilişimiz sizin ürəyinizcə oldu. Növbəti verilişlərimizdə də çalışacaq. Sizin istədiyiniz məqamlara toxunaq, istədiyiniz sənətkarları bu verilişə dəvət edək. Arzu və təkliflərinizi Lider kanalına yazıb göndərə bilərsiniz. Növbəti verilişimizdə görüşmək ümidi ilə.
Hələlik bu qədər. Sağ olun, sağlıqla qalın.